Nümayişi Azersel təqdim edir. 21 yaşadakı futbolçulardan ibarət komandalar arasında Avropa Çempionatının seçmə mərhələsi çərçivəsində Reykjavik şəhərindəki Velur stadionunda İslandiya-Azərbaycan oyunu keçirilib. Qarşılaşma 2-1 hesabı ilə yığmamızın xeyrinə başa çatıb. Hesabı 20-ci dəqiqədə meydan sahibləri açıb. ...26-cı dəqiqədə Mirhüseyin Seyidov penalti zərbəsindən yararlana bilməyib. Qapçı topu meydandan çıxarıb. ...77-ci dəqiqədə Araz Abdullayev bərabərlik qolunu vurub. ...90+1-ci dəqiqədə isə Cavid İmamverdiyevin vurduğu qol oyunun yekun hesabını müəyyənləşdirib.